həmçəllər. Bu videomuzda biz platformada deməli ə, əsas həcminə görə kiçik modul olsa da, amma çox önəmli əhəmiyyət kəsb edən bir modulumuz var. Ə, müəllimlər və fən bağlantısı. Yəni hansı müəllimlər hansı fənləri tədris edə bilər. Tədris hazırlıq bölməsindən biz daxil olaraq deməli ə, müəllim fən balansı menyusuna və Burda ekran çıxaya qədər, yəni sizinlə tanışandan ekrana. Siz fənninizə daxil edirsiniz. Tutaq ki, riyazi məntiq. Riyazi məntiq. Baxın, ə, riyazi məntiq fənnimiz var. Burda bizim bu siyahıda çıxır bütün fənlərimiz. <coughs> sol tərəfdə çıxır ki, sizin sazlamanıza görə ə, bu riyazi məntiq dərsinini Hansı müəllimlər dərs demir? Yəni siz hansı müəllimləri olaraq hələ daha sonra hansı müəllimləri bu fənnə təyin eləməmisiniz. Sağda isə çıxır ki, siz bu fənnini hansı müəllimlərin tədris edə biləcəyini artıq təyin etmişsiniz. Hazırda gördüyümüz kimi, fənnimiz riyaziyyatdır. 583 müəllim var və onun heç biri 0 sayda müəllim təyin edilib. Biz hansı müəllimi təyin etmək istəyirsə, sol tərəfdə, tutaq ki, istirik ki, Oruzov Kamal. Onun üzərinə yaşıl düyməni klik elirik və o avtomatik sağ tərəfə düşürsüz. Bir müəllim artıq mövcuddur. Bu nə anlamına gəlir? Bu o deməkdir ki, hər hansı fakeldan rəhbəri hansısa o fakeldaca bu fən ora tədris olunacaq. Yəni bu fənnə cavabdır kafedradı. Həmin fənn üzrə dərs yükünü hazırlayan zaman onun müəllim təyin etmək istəyəndə həmin üşün qabağına ancaq o müəllimlər çıxacaq ki, siz burada həmin və bu siyahıda o müəllimlər olsun. Hazırda orucu tamamdır. Bu o deməkdir ki, kafedə rəhbər yükü hazırlayan zaman həmin fənnin üzərinə klik eləsə ancaq bu müəllim çıxacaq. Başqa bir müəllimi götürəm, məsələn, b də var, könül. Onun üzərinə klik eləb formada düşdü sağ tərəfə və birdən baxa bilərsiniz ki, a, bu səhv oldu. Mən tutaq ki, oruz ucamağı əlavə eləməli deyildim. O zaman bu qırmızı düyməni klik edirik və o siyahıdan çıxıb sol tərəfə düşür. Yəni məntiq budur. Yəni dediyim kimi, kifayət qədər həzmizə qısa modullar, içti modul olsa da əhəmiyyəti çox əhəmilidir. Bu modulu, düşünün, çünki siz bu fənnə, heç bir fənnin heç bir müəllimi təyin etməsəniz kafedin rəhbəri yükü tuta bilməyəcək. Yəni həmin fənnə bağlı hər hansı bir dərs tədris etmək üçün uyğun mənzərəsini tapa bilməyəcək. Niyə? Çünki sistem üçün burada kandidat müəllim anlaşışı yoxdur. Diqqətinizə çox sağ olun.